gören olurmu? Nağıllar arzusuyla o kızı gören olurmu? Öptüm bir kızı uşaq iken o kızı gören olurmu? Çoktan şarlıq sevgiden o kızı gören olurmu? Bir kızı çok severdim o kızı gören olurmu? Döndüm garib elden geldim o kızı gören olurmu? Zaman geçir o hayat bir vefadı, peşman olur her gün bir insan. Seven könüller bir şafadı, ederler birbirini peşman. Zaman geçir hayat bir vefadı, peşman olur her gün bir insan. Seven könüller bir şafadı, ederler birbirini peşman. O kızı gören olur mu? He. O kızı gören olur mu? O kızı gören olur mu? O kızı gören olur mu? Bir kızı görüşe çağırdım. O kızı gören olur mu? Getti kardeşlerini çağırdım. Ne dersin? Kızı gören olur mu? Kızım benim benle düşman olur. O kızı gören olur mu? O beni çoktan peşman olur. O kızı gören olur mu? Bir kıza şeyler yazardım. O kızı gören olur mu? Ben yazan divarı bozardı. O kızı gören olur mu? Bir beni seven bir harici ele gelir. Allah canı sana. O kızı gören olur mu? Peşman olur bile bir gece ele gelir. O kızı gören olur mu? Zaman geçir hayat bir vefan. Peşman olur her gün bir insan. Seven gönüller bir şefadı, ederler birbirini peşman. Zaman geçir hayat bir vefadı. Peşman olur her gün bir insan. Seven gönüller bir şefadı, ederler birbirini peşman. Vaxtı gəl qal gecə bizdə. Sən xoş olasan mən də ki xoş ol gecə bizdə. Hərdən gözəlim vaxtı gəl qal gecə bizdə. Sən xoş olasan mən də ki xoş ol gecə bizdə. Sən gözəlim gəl qızılın can gecə bizdə. Sən xoş olasan mən də ki xoş ol gecə bizdə. Hərdən gözəlim vaxtı gəl qal gecə bizdə. Sən xoş olasan mən. Salamova. Специально для передачи «Нагыл Баздар». В лесу родилась ёлочка. В лесу родилась ёлочка, в лесу она росла. Зимой и летом стройная зеленая была. Русичка, зайка, серенький под ёлочкой скакал. Стою он сидит и возле стою пробегал. Arzum budur ki, Nağıl Bazlar verilişi getdikcə daha da genişlənsin və onun gözəl verilişləri daha da artsın. Çünki mən həmişə bu proqramı izləyirəm. Çox da xoşum gəlir. Nağıl Baza da sənət uğurları arzulayırıq. Onun yoldaşlarına da həmçin. Ən çox xoşunuza gələn rubrik hansıdır? Fata. Bir də sonra axırda o ucuz filmləri. Çox yaxşı verilişdir. Arzularımız bir də ki, sizə uğurlar arzu edirik bu verilişlərimizdə. Çox əla verilişdir. Uğurlar arzulayırım. Həcəm bunu deyə bilmək. Sən hara vətəndaşsan? Mən İran vətəndaşıyam. Təbrizdənim. Nağlı Bazar verilişinə baxırsın? Arada nəsə gözümə sataşıb. Vaxt yoxdur bu. Xoşlu gəlir o belə? Belə də, boş vaxt yoxdur. Nağlı Bazar verilişinə baxmısınız? Anar Nağlı Bazar. Bəli, Nağlı Bazar verilişinə. Xoşunuza gəlir. Çox. Arzularınız. Asivə birdədir. Asivə birdən də. Uzun ömürlü olsun. Tez-tez baxaq, maraqlıdır. Bu televizor smotrici? Nasıl amalısı?
Что? А что такое? Нет, телевизор смотрите? Ну, смотрю. У нас сейчас, знаете, звук есть, а экран пропал. Да, и давно-то? Месяца два уже. Да, вы вообще АСТВ-1 смотрите? Что? АСТВ-1. Нет, у нас рекорд старый, нет. Один раз видела. Желаю удачи, процветания. Надеюсь, что это будет не последний раз. Нağlı bazlar verişinə baxmısınız? Bəli, bəli, hə, bütün verişlərinə baxıram. Arzularım. Arzularım, istəyirəm ki bu veriliş belə çox keçsin də. Sonra onu nə arzula bilərəm? Yaxşı verilişdir, söz də. Ən çox hansı rubrika xoşlayır? Ən çox o foto rubrikası. Foto rubrikası. Всё. Передача «Нağlı bazlar» смотрели? Нет. Как нет? Нет, да. Вообще не смотрел? Все равно не смотрел. Спасибо. Ну, я могу пожелать удачи этой программе, что в дальнейшем тоже продолжали показывать эту передачу. Только удачи. Какая рубрика вам больше нравится? Не рубрику, масс этот, фото. «Нağlı bazlar» веришь на бахмуса? Шахлар için daha mı sevir veriyorsun? Arzularım. Arzularım sizi verişə uğurlar, Azərbaycan xalqına da can sağlığı. Nağlı bazlar verişinə baxmısınız? İlk dəfə baxmışam. Xoşunuza gəlir. Belə də. Bu şar satmaqdan başqa televizora baxırsan? Baxıram. Nağlı bazlar verişinə baxmısan? Baxmışam. Xoşunuza gəlir. Gəlir. Arzularım var verişə. Nağlı baz bizim yaşımıza uyğun deyil axı. Baxmısan sən verilişə? Baxmışam, ha. O, uşaqlar üçün də məncə, yoxsa böyüklər üçün? Nağlı bazlara verilişinə baxmısın? Bəli, baxıram. Xoşunuza gəlir? Əlbəttə ki. Nə arzularınız var? Arzularımız... Nağlı bazı onu arzulayardıq ki... Adicörəsi olsun, bəli. Sevimli verilişlərdən birinə çəksin, amma hamının da, tək bizim yox. Sonra, de uğurlar. Ən çox hansı rubrika xoşunuza? Ən çox... Фото. Передача «Нağlı bazlar» смотрели? Да, смотрели. Ну и как? Шикарно, отлично. Нам очень нравится эта передача. Ваше пожелание? Я желаю им удачи, чтобы они лучше дальше снимали. Какая вот рубрика вам больше нравится? Мне там все нравится. Передача «Нağlı bazlar» смотрели? Нет. Смотрели? Ага. Ну и как? Нормально. Nağlı bazlar verilişinə baxırsınız? Bəli. Arzularınız nağlı bazlar verilişinə? Uzun ömürlük. Müvəffəqiyyətlər. Müvəffəqiyyətlər. O verilişi ömrü uzun olsun. Hansı rubrika xoşunuza gəlir? Qorxulu nağıllar. Mənim də. Elə hamısın. Mən nağlı bazlar verilişini çox sevirəm. Nağlı bazlar verilişinə çoxlu nağıllar arz edirəm. Qurbanova. İlqarı öldürdün məni, öldürdün o. Fata deyirsən o saunanın içində. Əziz tamaşaçılar, yaxşı ki, o kim tapıbsa, ona qurban olum ki, məni bu zülmdən qutara bildi. Salam ala, İlqar Əkbərin Fata rubrikasının qonağını tapan şəxs bugün ATF restoranında bomba bir dənə yemək içməkdədir. Sizi oyla tanış edirəm. Gəlin içəri. Bu? Fata rubrikasını tapan qonaq Mələkə Nuriyeva xanım, çox gözəl bir xanımdır. Bu Fatanın qonağı mənim canciyərim Gülşən xanım Qurbanova, Respublikanın xalq artistidir. Mən sizə bir şey deyim, əziz tamaşaçılar. Sözüm qalıb, İlqar. Yox, yox. Mən həqiqətən, əziz tamaşaçılar, çox şadam ki, məni tapan, ilk tapan belə gözəl bir xanımdır. Mələkə xanım, mən onu təbrik edirəm və bu... Tərifləsəm deyərlər, öz restoranıdır, tərifləyir. Həqiqətən bu gözəl restoranına xoş gəlmişlər. Çox tərifə layiqdir Gülşən xanım. Bəs bu, bəs bu. Bu, bu bizim, sizin gözəl verişinizin 1, 2 və 3-cü nömrəsidir. Bax, görürsünüz, bu video kasetdir. Biz bunu da
Mələkə xanıma yadigar veririk. Buyur. Çox sağ olun. Və bu iki audio kasetdir. İndi hal-hazırda siz onu görmüşsünüz, amma o bizləndir. Bizim Anar Nağılbaz çox istedadlı bir müğənnidir, ümumiyyətlə istedadlı bir insan, televizyonçusu mu deyim. Bax, bu Anar Nağılbazın iki audio kasetidir. Bu da, bu da sizin deyil. Bizdən yadigar. İndi isə buyurun. İndi isə Gülşən xanımın Atef restoranına xoş gəlmişsiniz. Yiyib içmək. Yiyib içməyə. Salam ala, İlqar Əkbərin foto rubrikasına xoş gəlmişsiniz. Siz bildiyiniz kimi hər dəfə mənim qonağım populyar bir adam olur. Bu dəfə də mənim qonağım çox populyar bir adamdır. Onu tapan şəxsi bu dəfə Kodak firmasının fotoaparatı və Nağılbazlar verilişinin kaseti hədiyyə gözləyir. Zəng vurmağı unutmayın. Bu sənin neçənci fotomdur? Üçüncü. Maşallah. Çox populyarsan sən. O bilirsiniz necə? Bəs çox gözəlsən. Ooo. Özləməyəcəm. Nə sənətin sahibisən? Nə? Deyim. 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 İdmancı. İdmancıyam. Hangi sıra? Kanki sürəmim ben. Maşın sürürəm yaxşı. Yaxşı maşın sürürsün. Rəqs edirəm. Rəqs edirsiniz. Hə. Və nəhayət. Hərdən oxuyuram. Hərdən də oxuyursunuz vaxtınız olanda. Aha. Çox gözəl. Hansı il və bürc altında anadan olmuşsunuz? 1971-ci ildə. Bəli. Dolça bürcü. Dolça bürcü. Və donuz ili. Haban ili. Haban. Çox gözəl. Öpüşməklə aranız necədir belə? Kim baxasan kimlə? Rəfiqənlə, sevgilinlə. Aşı birinizə mən o öpüşmüsən? Mən 18 yaşında. Yəni kişi xeylağıyla. Bəli, əlimlə, birinci əlimlə. Bəli, öpüşməyi çox sevirsən. Mən doğrudan da öpüşməyi çox sevirəm. Çünki öpüş ürəyin, necə deyərlər, ürəyin aynasıdır deyim də belə. Bax belə. Çox romantik. Çox imkanlısan sən. Özümə yetir. Bəs başqalarına? Başqalarına da çatdırıram. Aha, paxıllıq elədiyin çoxdur. Mənim? Sənin paxıllıq elədiyin insan. Mən heç kimə paxıllıq eləmirəm. Sənə paxıllıq eləyən insan. Mənim deyirlər çoxdur. Adımın ortasından bir dənə hərif. Onu da mənim üçün ən çox sevdiyin bir dənə mahnını oxu, xayr. Elə oxu ki, belə. Ən çox sevdiyimi oxuyacağım. Aha. Ay uzun saç, qara göz, ağıllı kuklam mənim. Gəl əlifba oxuyaq, sən şagird ol məməlim. Bir de görüm. Ay gözəl kuklam. Yoxsa səninlə danışmaq, kim dərsindir? Bilməsə, alacaq iki, çox. Bravo, bravo, çox çətin mahnıdır. Ya, çox. Çox çətin mahnıdır. Üç gün məşq eləmişəm. Malacaq. Əziz tamaşaçılar, 10 sual verdim. Mən öz qonağıma və bunun sayəsində sizin zənglərinizi gözləyirəm. Tapan şəxsi dediyim kimi Kodak firmasının fotoaparatı və Nağılbazlar verilişinin video kaseti gözləyir. İndi qonağım da nə hədiyə verər, onu verilişin axırı bilərsiniz. Zənglərinizi gözləyirik. Anlar, bilirdim. Nədərdir? Anlar, bilirdim. Yaxşı, əzimdən.
Hadi, ne yapı da ana şimdi, ne yapın ne olur. Bırak ya. Bırak geçsin bakma la. Yakın gel öyle. Tamam ya. Klipte çekilirse ağlan olmaz. Oh ben gider buldum. Bu kör. Manakı. Ne lan işte? İlgar etmeyen pazar ülkesi, selam aleyh. Ya burada böyle adam yoktu. Bıra çırpırt değil ha. Bıra nakılbazlar verdi şimdi. Ayın 12'sidir, rezi de seçkiler günüdür. Bugün ayın 12'sidir, de görün sen kimi seçmişsen. Camahatı cırdı pelir, aset eve cırdı pırdı telir. Camahatı cırdı telir, aset eve cırdı pırdı telir. Sen oradan çık ben buradan, sen oradan çık ben buradan. Cama hata cırı deli, rast eve cırt vırdı deli. Cama hata cırı deli, rast eve cırt vırdı. De yarım anarın ayın anina, tadatın darın tadatın da. De yarım anarın ayın anina, tadatın darın. Cama hata cırı deli, rast eve cırt vırdı deli. Cama hata cırı deli, rast eve cırt vırdı deli. Cama hata cırı deli, rast eve cırt vırdı deli. Cama hata cırı deli, rast eve cırt vırdı. Bugün seçkiler günüdür ve biz nağılbazlarda fikirləşib belə qərara gəldik ki, bugünə qədər sizə göstərdiyimiz ən yaxşı cırpırtları seçib sizə bir daha göstərək yeni il ərəfəsi verilişlərimizdə. Buyurun, tamaşa eləyin. Yadında mı geçen toydu? Sene bir deme şille vurdu. Günler geçti, nağılbazlar o şilleye çırt pırt koştular. Gel ay millet o şilleye bir de bakak, lezzet ala. Yapot demişken, kanal almam illa. Dava çirik duruşla lan ha. Anam
şaməm olur. Məhləmizdə bir pul var əmi qızı, pişməyə sərin suyu var əmi qızı. Pişmişəm ayıq deyiləm əmi qızı, mən sənə layıq deyiləm əmi qızı. Mən sənə layıq deyiləm əmi qızı. El bilir, aləm bilir, el bilir, aləm bilir. Ürək bilir, damar bilir, qam bilir. Ürək bilir, damar bilir, qam bilir. Aa, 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 aa. Mən içirəm bütün günü amillə, günüm olur itin günü amillə. İçirəm mən cırt oluram amillə, efirdə cırt bırt oluram amillə. Efirdə cırt bırt oluram amillə. İçirəm mən cırt oluram amillə, efirdə cırt bırt oluram amillə. Efirdə cırt bırt oluram amillə, efirdə. İlqar Əkbər jim elədi. Həh. Sənə sən ufakta da elədi, ağa. Oğuz, nə olasın, ağa? Nəzədir? Çələndə anadır, yavru, bir əldə. Nəzədir? 800. İndi baxın, ağa. Nəzədir? Sən nəzədirsən? Nəzədir? Ağa, nəzədirsən sən? Yox, hala, bu ola bilməz. Maladır, maladır. Əhsən. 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 Dəyə nə var kanallarda? Hala, haradasın? Səsini qaldırır. Türk arkadaşlar, kan alıyor. Member number one. Azərbaycan estradasının qəhrəmanlarda ehtiyacı olduğu bir vaxtda Azərbaycanda yeni bir qrup yaranır. Qaralama, yəni Çernavik. Bu qrupun adını yaxşı yadınızda saxlayın. Azərbaycan estradasının bir nömrəli rap və pop qrupu olacaq inşallah. Mən sizi o ulduzlarla tanış etmək istəyirəm. Gənc ulduzlar Nigar, Aysel və Lalə. Bizim qrupun adı Qaralama. Yaddan çıxarmayın ha, qaralama. Qrupa nömr 1. Eşkili göy ilə bin elər, ya da düşər xatilələr. Misal etmişəm nələr, mən səni görə bilim. Ağrıdır can indicə, istəyir könlüm necə. Səhər axşam gün gecə, mən səni görə bilim. Zaman bulutla dolsa da, günlər saralıb solsa da, kənarda min oğlan olsa da, tək səni görə bilim. Dərk güləylə vəssə də, dəftər qəlbimi kəssə də, Əzrail tələssə də, mən səni görə bilim. Qaçaraq, uçaraq dayanları, hazır elədim mən səni görə bilim. Uçaraq, açaraq bu qolları, hazır elədim ilk səni görə bilim. Qaçaraq, uçaraq bu yolları, hazır elədim mən səni görə bilim. Uçaraq, açaraq bu qolları, hazır elədim ilk səni. Əzizlərimi, yaydım aləmə sözlərimi. Verirəm şeytana gözlərimi, rica an səni görə bilim. Bəsdir nə qədər dəh çəkərəm,
sən gələ yollara dən çəkərəm Arzularım üstə xət çəkərəm Mən səni görə bilim Səma buludla dolsa da Güllər saralıb solsa da Kənarda min oğlan olsa da Tək səni görə bilim Dən küləklərə sədə Əftər qəlbimi kəssə də Əzrayıl tələssə də Mən səni görə bilim Qaçaraq, uçaraq bu yolları Arzu elədim mən səni görə bilim Biçaraq, açaraq bu qolları Arzu elədim tək səni görə bilim Qaçaraq, uçaraq bu yolları Arzu elədim mən səni görə bilim Biçaraq, açaraq bu qolları Arzu elədim tək səni görə bilim Qaçaraq, uçaraq bu yolları Arzu elədim mən səni görə bilim Biçaraq, açaraq bu qolları Arzu elədim tək səni görə bilim Əziz tamaşaçılar, verilişimizin ən ləzzətli momentinə gəlib çatdıq. İndi mən sizə qonağımı təqdim edirəm. Bu da mən. Aygün xanım Kazımova. Belə gözəl bir qadın, belə bir gözəl bir müğənni. Mənim ürəyim xarab oldular. Mən çox şadam sizi burada görməyə, Aygün xanım. Çox sağ olun, çox sağ olun. Çox şadam. Bəydi, mənim fotomun altından Aygün xanım Kazımova çıxdı. Əzizim, niyə öz bitirirsən ki? Sən ki, bilirdin ki mənəm. Sonra. Aygün xanım, bizim verilişə sizin arzularınız. Sizin verilişə mənim arzularım 2000-ci ildə, yoxsa... Ümumiyyətlə. Mən sizə uğurlar arzulayıram, yeni fikirlər, yeni məcarlar arzulayıram. Yeni ideyalar arzulayıram və verilişiniz həmişə belə gözəl və rəngarəng keçsin. Doğrudan qorxdum. Qorxmadım, hə? Belə qəşəng qızsın. Görməmsən heç həyatında, can bala, neyiniyim ki, bakırıq tibə. Üzr istəyirəm. Eyvallah. Ta, Aygün xanım, sizi tapan şəxsə siz nə hədiyə verirsiniz? Məni tapan şəxsə mən özümün ən yeni şəklimi vermək istəyirəm. Halbuki, hansı ki, heç kimdə o şəkil yoxdur. Yeni imicimdə olan. Məndə də yoxdur. Yoxdur, yoxdur, heç kimdə yoxdur. Bir məndə olacaq, bir də həmin o şəxsdə. Çox gözəl, çox qiymətli hədiyyədir. Bir də operatorumuz da olar yəqin ki. Çox sağ olun, Aygün xanım. Siz də sağ olun. Bizim Fata rubrikasına gəlməyinizə görə. Əziz tamaşaçılar, bu yana da Fata rubrikası başa çatdı. Zülmət yaşayır millət içində Mən bir şəfəqəm zülmət içində Öyləşmiş amma zillətə millət Tutmuş sona üz zillət içində Birləşsə əgər sülh ilə insan Allaha gələrsə xət içində Bu dünyada etsək yaradanlıq Öz həqqinə itaət içində Olmazdı inan bir də qan qada Ölməzdi yer siyasət içində Yer alətmiş çalanı insan Eyvah, nə varmış alət içində Bir şey danışın, nəsihət olsun Məna olar hekayət içində Bir sənətkarmış həqq itala Hər gün qurarmış adət içində Bir gün yarattı Adəm Həvvanı Yaranmaları ayət içində Evlatları oldu, artdı uşaq Keçdiyi zaman səadət içində
həyat və məmat qoşullu bir günün Adəm Həvvaya cürət içində. Nədən anılanıb Həvva məmata, tək qalmış Adəm evlət içində. O vaxtdan elə bivəfa qızlar, Adəm əhli əziyyət içində. O vaxtdan elə bivəfa Adəm, insan əhli əziyyət içində. Sonsuz ki, ana, nədir məqsədin? Yer çırpınır ahirət içində, zülmət yaşayır millət içində. Mən bir şəfəqəm zülmət içində, öyrəşmiş ama zillətə millət, tutmuş sona üz zillət içində. Hmm.